2.5 sotda ünvanımız Romanı safxozu, 160 nömrə, marşrutda cəmi 150 metr məsafədə. Şəxsi tikilidir və uzun müddət yaşayış olub. İndi isə çox təcili satışa çıxarılır. Qiymət isə 56 min manat. Belə bir qladovka otağı var. İstəsəniz nə bilim düzəldib bar, banka, nəsə əldamı kimi də eləyə bilərsiniz. Rahat şəkildə maşın daxil ola bilir. Üzüm tarması bunların hər bir birisi üçün uzun müddət vaxt alır. Evimizin görünüş cəhətdən heç bir nöqsanı yoxdur. Ümumilikdə isə 2 yataq, 1 qonaq, mətbəx, hamam, sanuzeldən ibarətdir və həmçinin dəhliz sistemlidir. Sol hissədə mətbəximiz, mebelinə qədər hər biri hazırdır. Dairəvi cütdaşdır. Hamam, sanuzel gördüyünüz qədər bütün aksesuarlar quraşdırılıb. Bir ailə yataq otağı. Bütün kombi xətləri çəkilib, dəyərli izləyicim. Çox təcili 56 min manata. İkinci ailə yataq otağımız. Üzr istəyirəm, qonaq otağı və ailə yataq otağı. Yəni iki yataq, bir qonaq, mətbəx, hamam, sanuzeldən ibarətdir və həmçinin arxa hissəsində belə bir yer də var ki, istəsəniz paltarı heç o tərəfə yox, bu tərəfə də sərib quruda bilərsiniz. Allah alın da satan da xeyir eləsin. Sənədimiz bələdiyyədir, dəyərli izləyicilər və çox təcili 56 min manata. Yəni fikirləşin ki, Sabunçuya, Komsomolskaya, Şuşa qəsəbəsinə, Ramanı, Maşdağa, Zabrat hər birinə tam şəkildə yaxın bir ərazidir. Al rahat şəkildə kirayə ver.